Şuşaxan kəndi yolunda keçirilən etiraz aksiyasından da canlı bağlantı yaradaq, görək orada vəziyyət necədir? Çünki etirazçılarımız da 60 gündür ki dayanmadan öz səslərini ucaldırlar, etiraz səslərini ucaldırlar və Rahim Əkrəmoğlu bizə son məlumatları çatdıracaq ki, hazırda orada vəziyyət necədir? Rahim, hər vaxtın xeyir olsun. Salam Çınarə xanım, sabahınız xeyir olsun. Bəli, Xankəndi Laçın yolundan xəbər veririk. Öncə yollardakı vəziyyətlə bağlı bir neçə məlumatı diqqətinizə çatdırmaq istəyirik. Xankəndi yolunda, yəni Xankəndiyə bizi aparan yolda əvvəllər, yəni öncəki günlərdə qardan, buzdan təmizləmə işləri aparılmırdı. Rusiya sülhməramlarının məsuliyyət zonasına aid olan yol idi. Ancaq bugün səhər saatlarında əraziyə sülhməramlı qüvvələr texnika cəlb ediblər və yolu başdan başa buzdan təmizləyiblər və duz və qum dənəcikləri səfiblər ki, bu da nəqliyyat anaksiya ərazisindən keçməsi üçün əslində lazımlı bir tədbirdir. Və qeyd edim ki, 2 aya yaxındır ki, daha doğrusu artıq 2 aydır ki, 60 gündür ki, Xankəndi Laçın yolunu Şuşadan keçən hissəsində məhz bu gənclər şuar səsləndirirlər, haqlı tələblərini dünyaya çatdırmaq istəyirlər. Tələblər isə bəli, əlbəttə ki, Azərbaycanın ekoloji cinayətlərinə qarşı, Azərbaycanda törədilən ekoloji cinayətlərə qarşı haqq səslərini bütün dillərdə səsləndirirlər. Hava şəraiti artıq axşamdan etib, daha doğrusu dünən bu vaxtdan etibarən çox kəskin dəyişib və hal-hazırda da yerdə təxminən 10 cm qar var. Vasif ətrafı göstər zəhmət olmasa, Şuşa bütün ağ örpəyə bürünüb, ancaq bütün buna baxmayaraq, havanın şaxtalı qarlı keçməsinə baxmayaraq aksiya iştirakçıları təbii ki öz yerlərindədirlər və şuarlarını, tələblərini səsləndirməyə davam edirlər. Qeyd edim ki, hər kəsdən maraqla yaranan sual aksiyayla bağlı odur ki, bəs aksiya nə vaxt başa çatacaq? Təbii ki, biz bunu bilmirik. Bax, səsləndirilən şuarlar ki var, bax, onlar, tələblər ki var, bax, onlar yerinə yetiriləndə yəqin ki, aksiyada yəni, nəticə əldə olunmuş hesab olunacaq və bununla da başa çatacaq. Ancaq bu vaxta kimi haqlı tələbləri hələ ki, əsaslı bir cavab verildiyinin şahidi olmamışıq. 2 ay ərzində aksiya iştirakçıları bəli, qətiyyət nümayiş etdirirlər, mübarizliklərini göstərirlər və Azərbaycanın vətəndaş cəmiyyətinin üzvləri burada haqq səslərini uzatmağa davam edirlər. Bugün həm də səhər saatlarında bu yoldan Laçın istiqamətinə, daha doğrusu Ermənistana Beynəlxalq Qızılxaç Komitəsinə məxsus olan 4 nəqliyyat vasitəsi hərəkət etdi ki, aksiya iştirakçıları da onların təhlükəsiz keçidini təmin etdilər bu yolda. Həmin maşınlarda həm Qızılxaçın personalı ilə yanaşı sürücülər və erməni ailələri var idi ki, ümumilikdə 4 maşında 20 nəfər şəxs var idi ki, onlar da Ermənistan istiqamətinə hərəkət etdi. Qeyd edim ki, dünən də sənə yaxın nəqliyyat vasitəsi hərəkət etmişdi bu yoldan və bugün də nəqliyyat vasitələrinin hərəkəti mütəmadi olaraq bu yoldan təhlükəsiz şəkildə təmin olunur. Qeyd edim ki, əvvəlki günlərdə Qızılxaç Komitəsinə məxsus olan nəqliyyat vasitələri 2-3 gündən bir keçirdi. Ancaq Rusiya sülhməramlarına məxsus olan nəqliyyat vasitələrinin hər gün keçdiyini biz görürdük. Ancaq son 3 gün ərzində Beynəlxalq Qızılxaç Komitəsinə məxsus olan nəqliyyat vasitələrinin günün həm birinci yarısı, həm ikinci yarısı ümumiyyətlə intensiv hərəkətini biz müşahidə edə bilirik. Bu dəqiqə olan məlumatlar bunlardır Çınarə xanım. Qarşıdakı saatlarda da xəbərlər gəldikcə biz sizə məlumatları çatdıracağıq. Təşəkkürümüzü bildiririk. Rahim, minnətdarıq sənə son məlumatları çatdırdığın üçün. Bəli, Bakıda küləkli soyuq hava şəraiti müşahidə olunur. Eləcə də Şuşada da vəziyyət gərgin olaraq qalır. Gördüyünüz qədərilə qar örtüyünü daha da artıb və etirazçılar üçün də vəziyyət çətinləşir. Biz bu istiqamətdə də müzakirə aparırıq.